Salam, hər vaxtınız xeyir olsun. Yenə əziz mənim Laçın, elim Laçınlılar. Azərbaycan xalqı Laçını görmək istəyən Laçınlılar. Baxın, daha bir yerdən sizə görüntülü göstərmək bu mənzərə mənim üçün borcu oldu. Bizi belə baxdığınız o yer Qırqızdağıdır. Onun öz mənim vətənim Meşəli kəndidir. Az vaxta inşallah orada qədəmimiz gedər. İnşallah. Bax, bura gördüyünüz Şarkarlar deyilən yerdir. Qırqızla qabaq-qabağayam. Yolumuz inşallah nədir nədir. Görün nələr var. Üzü belə baxdıqca baxırsan ora, bax ora. Gördüyünüz o şərəfsiz ermənilərin 1990-91-ci ildə samolyotları partladığı, əhəlləri qırıldığı yerdir. Şərəfsiz ermənilərin. Hə, bax. Görürsünüz, bu da belə. Bu da bizim Adil müəllimdir. Adil müəllim hesabına gəlmişik. Canlı-canlı bir zəngi elədik. Nə var ə burada? Bax. İmam, canlı-canlı düşmək istəyirsən? De onda sən bax. Qoy belə gedək. Laçınlılardan səs eləyən yoxdur. Heç bir bunu görən yoxdur, bu canlı, canlı. Cana yeyelim, obam, Qırqızım. Gözəlliyə bax da. Orada Fərraş kəndidir. Gözəlliyə bax da. Nədir bu? Bu gözəllik. Bax, bu da Noradın qasınısı. İnanam, Noradın qasınısı yox. Vay, biz belə qalxaq. Bax, orada qəbirli gədikdir. Şərəfsizlərin hələ postları oradadır. İnşallah oradan rədd eləyələr. Bax, biz belə olaq. Şərəfsizlər post qoyub, o uzlaşmağa qoymurlar. Az qalıb onların vaxtına da. O belə də. Bax. Mənim vətənim. Öləm də orada. Açlıq bu yüzə. Noradiniz. İndi buradan yenəcəyik. Noradinə. Bu yüzdə bizim Noradin kəndidir. Yenir indi ora. Ziyarət eləməyə bax, üzü belə. Çalafalığın başının üstüdür. Üzü belə qəvirli gədikdir. Meşəlidən gələn yoldur. Belə hərləndikcə
Sarıtaranın başın üstü bizim. Çarçartın üstü, Palçıqlı dərənin üstü. Belə gəlirsən, yenə samalyot düşən.